Azərbaycan vətəndaşı terrorçuluğu maliyyələşdirməyə görə həbs edilib. Bu barədə Bakı şəhəri Səbail rayon məhkəməsi tərəfindən qərar qəbul olunub. Belə ki, Dövlət Təhlükəsizliyi xidmətində aparılan cinayət işi üzrə Azərbaycan vətəndaşı Abid Mərdanov cinayət məcəlləsinin 214.1-ci maddəsi ilə ittiham olunduğu cinayət əməllərinə görə həbs edilib. O, terrorçuluğu maliyyələşdirməyə cinayət əməllərini törətməkdə təqsirləndirilir.